Zəngəzurun Xincirək kəndi istiqamətində bəzi mövqelər Azərbaycanın nəzarətinə keçib. Bununla bağlı erməni mediasında xəbər verilir. Kənd icma rəhbəri Yervant Malunç bildirib ki, 4 fevralda Ermənistan ordusunun bölmələri nəzarət etdiyi döyüş mövqelərindən geri çəkilib və artıq oraya azərbaycanlılar gəlib. Malunç bildirib ki, kənddəki evlərə Azərbaycan hərbiçisinin mövqeləri arasında məsafə hazırda bir neçə yüz metrdir. Erməni mediası xatırladıb ki, bir az əvvəl azərbaycanlıların kəndə daxil olması xəbəri təksib olunmuşdu. Şurnuxu kəndinin sərhədçilərimizin nəzarəti altına keçməsindən sonra daha Zəngəzurun digər hissələrindəki mövqelərin də dəqiqləşdirilməsi və bir sıra mövqelərdə Azərbaycan bayrağının dağılanması, həmçinin Kərki kəndinin azad olunacağı haqda xəbərlər Ermənistanda ciddi narahatlıq yaradıb. Amma bunun qarşısını almaq üçün heç bir keçərli arqumentləri yoxdur.